Yasamal rayonunda polis əməkdaşlarının üzərinə məişət əşyaları atan 11 nəfərin saxlanılması ilə bağlı müzakirələr səngimək bilmir. Məsələ ilə əlaqədar cəmiyyətin müxtəlif kəsimləri tərəfindən bir çox fikirlər səsləndirilir. Parlamentin İnsan Hüquqları Komitəsinin üzvü Millət Vəkili Bəhruz Məhərramovun fikrincə, hazırda cəmiyyət bir epizodu müzakirə edir və bir hadisə polis-vətəndaş münasibətlərinin göstəricisi deyil. Təbii ki, polis dövlətin dayağıdır, polis dövlətin onurğa sütunudur. Polisə hörmətsizlik dövlətə hörmətsizlikdir. Əgər polis fəaliyyətində də kimsə səlahiyyətlərini aşırsa, vəzifə səlahiyyətlərindən sui-istifadə edirsə, təbii ki, bu da dövlətimiz tərəfindən aidiyyatı formada müvafiq olaraq tədbirlər görür. Amma istənilən halda insanlarımız o provokasiyalara getməməlidir. Bir hadisə polis-vətəndaş münasibətlərinin göstəricisi deyil. Hadisələr, görüntülər hal-hazırda araşdırılır. Bunun üçün dövlət var. Və dövlətin cəza sistemi var. Deputat onu da bildirdi ki, yaranan xoşagəlməz hadisələrdən yararlanmağa çalışan, ölkə daxilində polislə vətəndaş arasında uçurum yaratmaq istəyən sosial şəbəkə qəhrəmanları, müəyyən siyasi şəxslərə qarşı son dərəcə diqqətli olunmalıdır. Millət vəkili Elşad Mirbəşiroğlunun fikrincə isə, istər vətəndaşın polislə, istərsə də polisin vətəndaşlarla davranışında qanun çərçivəsi hökmən gözlənilməlidir. Burada vətəndaş polis arasında hansısa bir ayrı seçkili aparmaq doğru deyil. Vətəndaşlarımız da anlayışla yanaşmalıdır. Polisimiz də vətəndaşın, ümumiyyətlə cəmiyyətin sosio-psixoloji durumuna həssas yanaşmalıdır. Əksər hallarda biz bunu müşahidə edirik və təbii ki, qanun pozuntusuna yol verən vətəndaşa qarşı da mütləq qanun çərçivəsində tədbirlər görülməlidir. Əks halda cəmiyyəti, dövləti idarə etmək qeyri-mümkün ola bilər. Cəmiyyətdə xaos yaşanır. Ona görə də cəmiyyət üzvləri qanunlara əməl etməlidirlər. Təbii ki, hüquq mühafizə orqanları da qanun çərçivəsində davranmalıdırlar. Mən hesab edirəm ki, burada həm ciddi vətəndaş məsuliyyəti var, həm də ki, polis məsuliyyəti var. Nəticədə, bütün vətəndaşlar fərd olaraq öz məsuliyyətlərini dərk etməli və başa düşməlidirlər ki, qaydaların pozulmasına görə inzibati və cinayət məsuliyyəti müəyyən edilib. Qanunlar hər şeydən əvvəl onu pozanlar üçün lazımdır ki, özləri və yaxınları virusa yoluxmasın. Polisin də işi ondan ibarətdir ki, hökumətin qəbul etdiyi qərarın icra olunmasına düzgün nəzarət etsin. Yılmar Məmmədli, Firdovsi Mərdanov, Zahab Hacıyev, Baku TV.